Bakıda və yaxud da digər bölgələrdə qeydiyyata düşə bilməyən vətəndaşlar yaxınlarını, qohum-əqrəbasını, dost-tanışını tapır və onlara müraciət edir ki, pul qarşılığında mən sizin evə qeydiyyata düşürüm və yaxud da heç tanımadığı adam olur. Müxtəlif şəxslər təklif edir ki, pul qarşılığında gəlin sizi evə qeydiyyata salın. Bu qanunvericilik buna əslində bir qadağa qoymur, amma bunun sonradan problemləri, fəsadları ola bilər. Bununla bağlı çox önəmli bir sujetimiz var. Baxaq. Bakı və ətraf ərazilərdə evlər çoxalır. Hər tikilən evə isə qeydiyyata düşmək olmur. Beləcə, qeydiyyatsız yaşayanların sayı artır. Burada evim var mənim, prosto kupçam yoxdur, ona görə düşə bilmirəm. İndi hal-hazırda atamla mən qeyb düşmüşük, Ağzəbədidə bir qohumum var, onun evinə düşmüşük ki, məcbur olaraq bizə lazım olurdu işlən alı qədər. Amma mamam hal-hazırda heç bir yerdə uçokda deyil. Bəziləri isə bunu qazanç fürsəti kimi görürlər. Belə vətəndaşlara müəyyən məbləğ qarşılığında öz evlərinə qeydiyyata salmağı təklif edirlər. Sosial şəbəkələrdə bununla bağlı elanlara da rast gəlmək olar. Elə bu elanlardan birini paylaşan şəxslə əlaqə saxladıq. Əgər heç bir problem yoxdursa sənəddə təzə şəxsiyyət vəsiqələri ilə 400 manat olacaq qeydiyyat, köhnəyə ilə 500 manat. Ailə üzvləri sizsə, üçünüz də birdən düşsəz qeydiyyata, biz sizə endirim eləyəcəyik. Vəkil Seymur Yusifli deyir ki, qanunvericilikdə qadağan olmasa da bunu edənlər əməllərindən çəkinməlidirlər. Bir şəxs tanımadığı başqa ayrı-ayrı şəxslər öz evini qeydiyyata salırsa və o adamların gələcəkdə harada yaşaması, harada olması ilə bağlı məlumat yoxdursa, nəzər almalıdır ki, onların hansısa məsuliyyətdən yayınmasına, uçota götürülməsinə maneçilik yaratmış olur. Ona görə hesab edirəm ki, bu əməllərin törədilməsi doğru deyil. Pul müqabilində qeydiyyata salınmalar ev yiyəsinin əmlakını satdığı vaxtda ciddi problemlər yaradır. Qeydiyyata salıq evinə, sonradan evini sata bilmir və yaxud evini satmaq istəyirsə, onu qeydiyyatdan çıxarmaq istəyirsə, o insan dirəniş göstərir ki, hara qeydiyyata düşəcək, mən çıxmıram. Əgər o şəkildə qeydiyyata alınarsa, Azərbaycanın vətəndaşlarının əksəriyyəti demək olar ki, öz qohum əqrəbası ilə yadından demək çəkişməyə başlayacaqlar, müəyyən problemə başlayacaqlar. Evin satılması, dəyişdirilməsi, kirayə verilməsi, vergisinin ödənilməsi, işıq pulu, qaz pulu, su pulu. Deputatın fikrincə bu, Bakı sakinlərinin sayının süni şəkildə azaldılmasıdır. Lakin çıxış yolu belə olmamalıdır. Vətəndaşların hüquqlarının pozulması kimi, həm də ciddi pozuntusu kimi dəyərləndirirəm. Başqa bir yol düşünülərdi, onlara təklif olunardı, sonra onları çıxarardılar. Bu dövlət yanaşması deyil. Qeydiyyata düşə bilməyənlərə yardım əlini kim uzadar hələ bilinmir. Amma onu da qeyd edək ki, yaşayış və ya olduğu yer üzrə qeydiyyata düşməyənlər bir sıra hüquqlardan məhdud və məhrumdur. Qeydiyyata düşmək vacibdir. Hətta kirayədə yaşasan belə müvəqqəti qeydiyyata düşməlisən. Ki, harada yaşadığın bilinsin. Bu iş axtararkən də vacibdir. Ən önəmlisi, uşaq dünyaya gələndə sonlu şəxsiyyət vəsiqəsi ala biləsən. Bu qeydiyyat məsələsi çox önəmlidir. Amma təbii ki, burada bir sıra məqamlar var ki, mənə görə ən başlıcası evlərin sənədləşdirilməsidir. Çünki evi olub, içində yaşayıb, qaz bulub, işıq bulub, bütün kommunalları ödəyib, ödədiyi halda o evə qeydiyyata düşməyən, o evi sənədləşdirə bilməyənlər var. Qanunsuzdur deyirlər. Qanunsuzdursa niyə icazə vermisiniz? Bu da başqa bir mövzudur.